Verilişimizə üst tutan Masallı rayonu Qızılağac kənd sakini olan Zərfə Həsənova bir sıra problemlərin həlli yolunu tapmaqda müxtəlif maneələrlə qarşılaşdığını deyir. O, xəbəri olmadan adına VÖN hesabı açıldığını və ona verilən təqaüdün birdən-birə kəsildiyini deyir. Bütün bu baş verənlərdə isə birbaşa olaraq sakini olduğu kəndin bələdiyyə sədri Şamil Məmmədovu günahlandırır. Bir ildir mən bu yollardayam. Nəyə görə? 2017-ci ildə mənim adıma boyun atılan mənlə xəbərsiz. Mən normal 130 manat 3 uşaqla pensiya alırdım. Yoldaşım rəhmətə gedib. Özüm kiminsə qapısında iş görürəm, pul düzəldim və gedirəm sənətlərim dalınca kim hara deyir, ora getməlisən. Bəlkə bir sənin pensiyanı atılar. Baxdılar kağıza, dedilər get vergi idarəsinə. Həmin bələdə Şamilin sahəsində fəhlə işləyirdim. O qədər bu yaşda işləyə bilmirəm, mən pensiyalı bir oturan evdəyəm. Hazırda çarəsiz vəziyyətdə olan Zərfə xanım ondan xəbərsiz açılan hesab ucbatından hesabına 3000 manatdan çox pul yığıldığını deyir. Zərfə Həsənova qarşılaşdığı vəziyyətlə bağlı bir neçə dəfə bələdiyyə sədrinə müraciət etsə də, müraciətin nəticəsiz qalıb. Şəxsiyyətimin kopyasını sənə vermişəm, bələdiyyə sənə vermişəm, Şamil müəllim. Səndən başqa heç kəsə verməmişəm. Bir qaynıma vermişəm, o rəhmətə gedib. O qalsaydı bəlkə mən bu vəziyyətə düşməzdim. Çünki mənə çox kömək edir. Şamil məndən şəxsiyyəti aldı, sənə yardım düzəldirəm. Verdim. Bir müddətdə arasına keçən olsa, mənə çağıza qol çəkdirdi. Dedi ki, yardımı aldım. Mən də çəkdim, nə bilim. Getdim Şamilin qapısına. Gördüm, oturub mağazada, dedim, Şamil müəllim. Bəs mənim adıma boyun açılır, mənim xəbərim yoxdur. Mənim ayağıma 3894 manat pul vurulub. Mən bunu nə ilə verim, necə verim, sən Allah. Bunu nə düz qoş edir, mən pensiyamı alım, kasım adamı, görsən də vəziyyətimi. Baxdı kağızlara, orasını, burasını araşdırdı, dedi, mənim başım çıxmaz, başım çıxmır, bilmirəm, bilmirəm, dedim, nətər bilmirsən Şamil, sənə şəxsiyyətimi vermişəm. Qızılağac kənd bələdiyyəsinin sədri Şamil Məmmədov isə Zərfə Həsənovanın səsləndirdiyi bütün fikirlərin əsassız, yalan olduğunu bildirdi. Həsənov Zərfə maşallah qızının Real TV müraciətlə bağlı, onu demək istəyirəm ki, Həsənov Zərfə, onun adına böyün açılmasından mənim heç bir məlumatım yoxdur. Bilmirəm hansı tarixdə, harda böyün açılıb. Amma buna baxmayaraq 14 mart 2018-ci ildə ərzə ilə Qızılağac bələdiyyəsinə müraciət edib. Ona yardım ayrılmaqla bağlı. Və həmin vaxtı qızı ilə birlikdə gəlmişdi. Mən də özünü və qızının ərzəsini almışam. Ərzəsini alanda da şəxsi vəsiqəsini alıb sürətini çıxarmışam. Və həmin vaxtı həm qızının, həm də özünün şəxsi vəsiqəsini özlərinə qaytarmışam. 15 mart 2018-ci ildə bələdiyyənin 9 sayılı iclasının müvafiq qərarı ilə ona 30 manat yardım ayrılmışdır. Şamil Məmmədov bundan sonra qarşılaşdığı hər problemdə kənd sakini Zərfə Həsənovaya kömək edəcəyinə söz verdi. Bu qaldı ki, onun dəyər ziyanının ödənməsindən bağlı yenə bundan sonra bağacaqdım edən ona öz köməklərimi əsirgəmərəm. Necə deyərlər, söz sözün dayağıdır. Biz də əmin olmaq istərdik ki, kənd bələdiyyəsinin sədri Şamil Məmmədov həm sözünün, həm də əməlinin dayağı olacaq.